Xırdalan şəhərinin mərkəzi Ekopark yaşayış kompleksində 51 kvadrat metrdən ibarət 2 otağa düzəlmə mənzil təqdim edirəm sizlərə. Mənzilimiz kupçalıdır. Kupçası hazır əldədir. Təqdimata başladıq zal studiya hissəsindən. Əla təmir olunub, təmirdən sonra yaşayış olmayıb. Bina 14 mərtəbədən ibarətdir, mənzil yerləşir 4-cü mərtəbədə. Ekopark yaşayış kompleksi bildiyimiz kimi Xırdalan şəhərinin tam olaraq mərkəzində yerləşir. Geniş həyət hissəsi var. Uşaqların və böyüklərin istirahət üçün hər bir şey nəzərdə tutulub. Mətbəx mebelinə qədər quraşdırılıb. Hazır köç yaşa mənzildir. Binada 2 ədəd sürətli lift var. Bütün kommunallar fasiləsiz olaraq verilir. Mənzilimizin əsas giriş qapısıdır. Giriş qapısından daxil olduq. Sağda zal studiyamızdır. Yəni zalla mətbəx arasında şəbəkə pəncərə qurulub. Solda sanuzel qovşağıdır. Bütün aksesuarlar quraşdırılıb. Hazır köç yaşa vəziyyətdədir. Metlaq olan hissələr isti döşəmədir. Burada isə yataq otağımızdır. Yataq otağından isə eyvana çıxış var. 51 kvadrat metrdən ibarət satış qiyməti videonun açıqlama bölməsində qeyd olunacaq. Binanın yeraltı avto dayanacağı var, geniş həyət hissəsi var. Sənəd kupçadır, kupça hazır əldədir. Ətraflı məlumat almaq üçün buyurub əlaqə saxlaya bilərsiniz. Bu günə bu qədər, növbəti çəkilişdə görüşənədək.